Salam əziz izləyicilərimiz, salam eləmirəm Laşqanın dəyərli izləyiciləri. Biz bu gün hal-hazırda Mərdəkanda 6 sotun içərisində 180 kvadrat 4 otağlı bir evimizin təqdimatına gəlmişik. Evimiz yerləşmə yeri Polis Akademiyasının arxa istiqaməti, Dalğa Arena istirahət mərkəzinə çatmamış. Bravo marketdən dənizə düşəndə, ondan əlavə olaraq Buzovnadan Mərdəkana qalxanda sol tərəfdə, Bravo-dan dənizə düşəndə sağ tərəfdə Əncirni marketi keçən kimi Əncirni deyilən ərazidə Altı sotun tərsində bir evimizin təqdimatına gəlmişik. Evimiz demək olar ki, çox əmlak agentliklərində yoxdur. Bizdə eksklüziv olaraq sizlər üçün çəkiliş edirik bu gün. Yola çox yaxın bir məsafədədir. Düz qapıya kimi asfaltı var. Çox gözəl bir yerləşmə, ev sahibi keyfiyyətli tikintiyə malik olan yerləşməyə uyğun olaraq proyekt var, hal-hazırda tikilib. Biz hal-hazırda söhbət xanasında, söhbət otağında yox. Söhbət otağımızın içərisində görürsüz yay üçün yiş üçün oturmaq üçün belə bir stollardan, stullardan istifadə olunub. E, Hal-hazırda evimizin e, söhbətgahının içərisində görürsüz e, yay mətbəxi, yığıla bilər. Ondan əlavə olaraq şkaf yığılıb, kebabxanamız və bunun daxilində isə bir sanitar qovşağımız var. Bura isə, yenə deyirəm, bura istipollan təchiz olunub. Bu yer istipollan təchiz olunub. Qışda da, yayda da istifadə etmək üçün bir Ee, söhbətgahdır bura yanları hamısı yanı şüşə bəntlə təmir olunub tam olaraq hamısı açılır axıra kimi həm sağ tərəf, həm də ön tərəfimiz. Söhbətgahın düz ön tərəfində görürsüz hovuz var. Ee, 5 metrənin 7 metrəyə olan filtrli hovuz qarşısında sağ tərəfində isə Bizim yaşıllıq zonası yolqu ağacları, şam ağacları ilə əşilib. Əlavə olaraq isə evimizin sox tərəfində də böyük bir yaşıllıq zonası var və şam ağacları var. İndi operator qardaşımızdan mən xahiş eləyəcəm, həyəti bir dənə mənsiz çəkib sizə təqdim eləsin. Ondan sonra biz evin içərisində sizinlə görüşüb evi, evi təqdim eləyəcəm sizlərə. Qiymətini də son olaraq videomuzun axırında qiymətini sizə söyləyəcəm. İndi buyurun, həyətlə tanış olun, sonra evin içərisində sizinlə görüşərik. Əziz izləyicilərim, zəhmət olmasa operatorumuzdan xahiş edim, gəlsinsəri. Mən sizə evimizin daxilində təqdim edim. Biz aləhzırda dəhlizdir. Enli böyük bir dəhlizimiz var. Evimizin daxilində deməli qapılar görürsüz, bütün lustrlar həmsə spot işıqlardan istifadə olunub. Qapılar hamısı sifarişlə alınub qoyulan qapılardır. 3 yataq otağımız var, 2 sanuzelimiz var, bir isə qonaq otağımız yerləşir. Mən həmişə e, videomu sonlandırıb qonaq otağında sonlandırıram, amma bu gün əksini eləyəcəm. Birinci qonaq otağından başlayacam, sizlərə qonaq otağımı təqdim edim. Qonaq otağımızı görürsüz, böyük bir qonaq otağımız var. Qonaq otağımızın pəncərləri hamısı yerdəndir, hamısı, deməli, küçəyə baxır. Baxın, hovuza və həyətə baxır burdan. Belə çox pərdələrimiz vurulub ev sahibi tərəfindən. Bütün pəncərlər hamısı yerdəndir böyük bir pəncərələrdir. Hamısı karichna pəncərələrdən istifadə olunub. Döşəməmiz ən keyfiyyətli tarketdən. Parket yox. Laminat yox. Tarketdən istifadə olunub, təmir olunub. İndi keçirik düz qonaq otağından keçən kimi sağ tərəfdə bizim bir yataq otağımız yerləşir. Buyurun, bu bizim birinci yataq otağımızdır. Hündür tavana malikdir. Onu da sizə deyim ki, evimizin torpağının da Evin də kupçası alınıb, hal-hazırda yeni sahibini gözləyir. Yəni ki, ipotekiyə yararlıdır. Bugünkü gündə kim istəsə birbaşa aparıb ipotekaya təqdim edə bilər sənədləri. Hazırdır, yəni. Burda bu yataq otağının içərisində isə özünün sanuzeli var. Sanuzel bütün aksesuarlar hamısı keyfiyyətli olaraq yığılıb. Sanuzelin içərisində isə üç şədən duş kabinələri yığılıb. Görürsüz bu yataq otağının içərisində yığılan duş kabinadı. Bu bizim ikinci yataq otağımız idi. İndi isə mən keçirəm sizə, sizlərə ümumi olaraq ümumi sanuzeli göstərim. Bura bizim ümumi sanuzelimizdir. Ümumi sanuzelimizdə yeri, evin yeri bütö, hamısı istip olunan təhciz olunub. Burada da duş kabina yığılıb, hansı ki Yunanısta hamamdan istifadə edəndə su yerə tökülməsin. Bura isə bizim üçüncü yataq otağımızdır. Buyurun, üçüncü yataq otağı ilə tanış olun. Mən sizə son olaraq mətbəxi tanıdılıb mətbəxdə qiyməti və bir daha sizlərə ev haqqında, evin yerləşməsi haqqında məlumat verəcəm. Burada görürsüz mətbəximizin ön hissəsi həyətə baxır, yaşıllıq zonasına həyətə baxır. Bu bursu tərəfi isə birbaşa söhbət caha bizim hovuzumuzun yanına və söhbət caha baxır. Söhbət cahamız yenə deyirəm bütövlük istipollan təhziz olunub. Sənətlər kupçadır, iki kupçası var. Həm torpağın da kupçası var, həm evin də kupçası var. Bugünkü gündə ev sahibi tərəfindən 330.000 manat start olaraq müştərilərimizə təklif olunur. Çox sağ olun, bizi izlədiyiniz üçün. Bizimləməyə davam edin, like eləməyi, abunə olmağı və paylaşmağı unutmayın. Təşəkkürlər sizlərə, əziz izləyicilərim.